2023-cü ildə Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilməsi nəzərdə tutulan ali təhsil müəssisələrinin bakalavriat səviyyəsinə qəbul imtahanlarının vaxtı açıqlanıb. Ali Təhsil müəssisələrinə 3-cü ixtisas qrupu üzrə qəbul imtahanının 1-ci cəhdi mayın 20-də, 2-ci ixtisas qrupu üzrə mayın 21-də, 4-cü ixtisas qrupu üzrə iyunun içində, 1-ci ixtisas qrupu üzrə iyunun 4-də keçiriləcək. İmtahanların 2-ci cəhdi 3-cü ixtisas qrupu üzrə 8 iyul, 2-ci ixtisas qrupu üzrə 9 iyul, 1-ci ixtisas qrupu üzrə 22 iyul, 4-cü ixtisas qrupu üzrə isə 23 iyulda keçiriləcək. Həmçinin ali təhsil müəssisələrinə qəbul imtahanının ikinci mərhələsinə uyğun sınaq imtahanı 1, 2, 3 və 4-cü qrup fevralın 12-sində, magistratura qəbul imtahanına uyğun sınaq imtahanı isə yanvarın 29-da keçiriləcək.